Bakı Xırdalanın mərkəzi prospektində yaşanan problemlərə də diqqət çəkmişdik. ATV xəbərin müdaxiləsindən sonra aidiyyəti qurumlar həmin yola baxış keçirib və prospektdə silinən piyada zolaqları bərpa edilib. İşıq düşərkən aydın görünən xəbərdarlıq nişanları yerləşdirilib. Həmçinin bildirilib ki, nasaz olan işıq dirəklərinin lampaları da yenisi ilə əvəzlənəcək və yolun daha yaxşı işıqlandırılması üçün əraziyə yeni elektrik dirəkləri də qoyulacaq.